Salam bizim futbol camiyəsi. Bugün sizə bir söyüşdən danışacağım. O söyüş ki, bumerang kimidir. Hara atsan, axırda gəlib özvə qayıdacaq. Təbii ki, bu başa düşən anlayan üçün belədir. Həyatda hər şeyin yerin bilsən, yaşamağa nə var ki? Və ən maraqlısı odur ki, söyüşün nəticəsi barədə düşünməyən əksər şəxslər ya ən aşağı, ya da ən yuxarı təbəqəni təmsil edirlər. Birləri intellekt azlığından söyüşün sonrası barədə düşünmürlərsə, digərləri də yekxanalıqdan. Küçədə söyüş söyən, heç bir ictimai çəkiyə malik olmayan bir şəxsin ağzına və ağlına gələn danışması böyük ölçüdə heç kimi təəccübləndirmirsə, bir vəzifə adamının söyüşlə danışması artıq hadisəyə çevrilir. Və belə bir hadisə Azərbaycanda yaşanıb. Sumqayıt klubunun prezidenti Kamran Quliyev Futbol İstiqlal qəzetinin əməkdaşı ilə söhbətdə belə deyib. Get ürəyin nə istəyir mənim haqqımda yaz. Mənim üçün 3 nöqtə. Hələ ki söyüş qalsın, bir yana gəlin araşdıraq Kamran Quliyev kimdir? Son illər Azərbaycan futbolunda özlərini təşkilatçı adlandıran, ancaq əslində ticarətçidən artıq olmayan bir qrup peydə olub. Düzdür, onlar özlərini ticarətçi deyil, marketingçi adlandırırlar. Və onlara elə gəlir ki, hər hansı ticarət mərkəzini idarə etməklə futbolu idarə etmək arasında heç bir ciddi fərq yoxdur. Daha nə bilsinlər ki, iqtisadiyyat qanunları heç də hər zaman futbolda keçərli deyil. Lakin bilsələr də bilməsələr də bugün futbolumuz onların əlindədir. Və onların üzünə bu qapını açan həmin marketingçilərin ən parlaq nümayəndəsi Elxan Məmmədovdur. Elə Kamran Quliyev də Afaya məhz dostu Elxan Məmmədovun vasitəsilə gətirilib. Kamran Quliyev ilk əvvəllər texniki departamentdə işləyib. O, Bernard Lippert'in müavini vəzifəsini yerinə yetirib. Daha sonra isə Elxan Məmmədov özünün qeyri-rəsmi klubu sayılan Sumqayıtın prezident kürsüsündə öz dostuna peşkəş edib. Mən hesab edirəm ki, Elxan Məmmədovun elə ən uğurlu kadri Kamran Quliyevdir. Çünki Kamran Quliyev, Elxan Məmmədov qarışıq, Afada oturanların çoxundan futbolu daha yaxşı anlayır. Həmkarlarım Kamran bəyi çox qınasalar da, mən onun Sumqayıtdakı fəaliyyətini müsbət qarşılayıram. Premier Liqa klubları arasında ən məhdud büdcə, ən zəif şərtlərlə bundan artıq mübarizə aparmağa mümkün olduğunu düşünmürəm. Hətta müqayisə aparsanız görərsiniz ki, Kamran Quliyev bir çox klub idarəçilərindən daha çalışqandır. Lakin hər hansı bir müəssisəyə rəhbərlik etmək, bacarıq, çalışqanlıq kimi meyarlarla yekunlaşmır. Rəhbər şəxs gərək danışığından tutmuş görünüşünə qədər tutduğu kürsünün qarşılığını versin. Bax, Kamran bəy məhz bunu anlamır və ya anlamaq istəmir. Görəsən, Kamran bəy düşünüb ki, nə üçün jurnalistlər onun adı ilə deyil, xüsusi şəkildə müraciət edirlər. Axı, əksər jurnalistlərlə həmyaşıda olan Quliyevi Kamran deyə çağıra bilərdik. Ancaq tutduğu vəzifə ona hörmətlə yanaşmağı labid eləyir. Çünki o sıradan bir tanışımız yox, klub prezidentidir. Və klub prezidenti olaraq Quliyev borcludur ki, jurnalistlərlə danışanda artıq ifadələr işlətməsin. Çünki o küçə uşağı deyil, o vəzifə adamıdır. İşlətdiyi ifadəyə görə özünə haqq qazandırmağa çalışan Kamran Quliyev deyə bilər ki, həmin söyüşü hamıya yox, konkret bir jurnalistə ünvanlayıb. Və ya həmin jurnalistlə arasındakı söhbətin təfərrüatlarını bilmədiyimizi də söyləyə bilər. Ancaq reallıq odur ki, necə olur olsun bir klub prezidenti heç vaxt bir jurnalistlə söhbətdə söyüş işlətməli deyil. Arada subordinasiya, hörmət olmalıdır. Kamran Quliyevin susqunluğu ona işarə vurur ki, həqiqətən də o jurnalistlərin dediklərini vecinə almır, deyilənlərə məhəl qoymur. Və çox təəssüf hissi ilə deməliyəm ki, yalnız dayaz düşüncə sahibi müasir dönəmdə mətbuatın rolunu küçümsəyə bilər. Çünki hər hansı bir ictimai adamı şəxsən 3-5 nəfər tanıyırsa, qalanları onu mətbuat vasitəsilə, başqa cürə desək, mətbuatın təqdim etdiyi kimi tanıyır. Nə yazıq ki, İlxan Məmmədov və ətrafındakılar o qədər marketing işlərinə aidə olublar ki, bu istiqamətdə heç nə öyrənə bilməyiblər. Öyrənə bilməyiblər ki, hər hansı bir vəzifəni daşıyırsansa, təmsil etdiyin quruma görə öz danışığına fikir verməlisən. Sizə bir hadisə danışım. Dünyanı təəccübləndirməkdə davam edən və hər imkanda kiməsə atmaq-atmaqla yadda qalan Jose Mourinho ötən həftə Arsene Wenger-i dırnaqarası xoş sözlərə layiq görüb. Çoxları Wenger-dən tutarlı cavab gözləsələr də, fransız mütəxəssis fikirlərini təxminən belə ifadə edib. Mən hər şeydən əvvəl işlədiyim klubu təmsil edirəm. Ona görə də Jose Mourinho-ya cavab verməyəcəm, çünki bu mənim klubumun dəyərlərinə ziddir. Təbii ki, öz hisslərim də var. Ancaq hələ ki, iş başındayam, mən öz hisslərimi ürəyimin dərinliyində saxlayacağam. Bax, bu da sizə misal Kamran bəy. Və sonda sizə dəyərli məsləhətimiz var. Söyüş söyməyin ki, söyüş yiyəsi olmayasınız.